Bakı şəhəri Nəsimi rayon Mirqasımov küçəsində yaşayan sakinlər yaşadıkları binaların sökülməsinə etiraz edir. Onlar qeyd edir ki, sökülməkdə olan binanın həyətində 170-dən çox ağac var. Vətəndaşların sözlərinə görə yaşadıkları mənzilləri tərk etmək istəməsələr də Investim Construction şirkəti tərəfindən binalardan çıxmaları tələb olunur. Sakinlər isə nizamnamə kapitalı 100 manat dəyərində olan bir şirkətə inanmadıqlarını dilə gətirirlər. Təfərrüatlar video reportajda. Gəlib burada ev tikmək istəyir. Heç bir dövlətin garantiyası olmadan, heç bir bank garantiyası olmadan və başlı cəmaatı müxtəlif bəhanələrlə çıxartmağa, öz evlərindən didərgin salmağa, köçdükləri evlərində hamısını da sökürlər və onları da çəkər sıxayış edirəm. Pis günə qoyurlar ki, qonşular besinlər, getsinlər. Lakin əksər qonşular heç bir köçmək niyyətində də deyil. Çünki belə bir yer Bakı şəhərində yoxdur. Tapa bilməyəcəyik biz bu gözəlliyi. Axır əməlləri də bunların oldu ki, deməli, öz başına borular basdırıblar ki, həmən o borulardan bizim binanı deməli, çəpərləsinlər. Və biz buna etiraz elədik. Dünən nərdə istədik ki, turbaları çıxardaq. O zaman polis müdaxilə elədi və xahiş elədi ki, topalaşaq, onlar sənət gətirsinlər, sənətlərinə baxaq. Ondan sonra qərar verərik. Bu günlərdə gətirdikləri sənəd Bakı şəhəri İcra Hakimiyyəti Aparatının Təsərrüfat Şöbəsinin müdürünün adından verilən bir məktubdur ki, yazır ki, biz etiraz eləmirik hasarlanmasına həmin sahənin. Lakin əlimizdə sənəd var və bizim qonşulardan biri müraciət edibdir şəhər, deməli, Azərbaycan Respublikası Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə. Bunun axırıncı hissəsini mən oxuyum, yazır. Diqqətinizə çatdırırıq ki, hüquqi və fiziki şəxslərin mülkiyyətində və istifadəsində olan torpaq sahələri, onların razı ilə dəyəri ödənilməsi və ya əvəzləşdirilməsi Azərbaycan Respublikasının Konstitusiyasına və mülki qanunvericiliyə uyğun həll olunmalıdır. Mülki məcəllələrinin 239-cu maddəsi. Qeyd olunanları nəzərə alaraq bildirir ki, tikinti işlərini aparan şirkət tərəfindən vətəndaşların mülkiyyətində olan əmlakın tam dəyəri ödənildikdən və həmin ərazi boşaldıqdan sonra ərazidə söküntü işlərinə başlanıla bilər. Və bu məktub ünvanlanıbdır həmən o InvestM şirkətinə ki, nəzərə alsın. Həmən vətəndaşın ikinci müraciətinə cavab olaraq yenə də sadalayır və yazır ki, filan tarixli məktubla biz tələb eləmişik ki, dayandırsın. Və vətəndaşın təkrar müraciətinə qanunvericilik qaydasına baxılması və nəticəsi barədə Dövlət Şəhər Salma və Arxitektura Komitəsində məlumat verməyinizi xahiş edirik. Yəni, bu həm ki şirkətə ünvanlanıb, həm də Nəsimi rayon icra hakimiyyətinə. Bundan əlavə, sizin diqqətinizə çatdırırıq ki, hər dəfə 70-80 nəfərin imzası ilə biz 4 dəfə Azərbaycan Respublikasının prezidenti, zat əlləri, İlham Əliyev cənablarına, birinci vitse prezident, Heydər Əliyev fondunun prezidenti, Mehriban xanım Əliyevaya, Heydər Əliyev fondunun birinci vitse prezidenti, məktublarımızı ünvanlamışıq və orada biz göstərmişik ki, belə bir vandalizmlə qarşılaşmışıq. Xahiş edirik ki, bu vandalizmin qarşısını alasınız. Həmin o məktublar birbaşa yönəldilibdir Bakı şəhərin, yəni ki, biz kimdən şikayət edirik, yəni şikayət instansiyasına, Bakı şəhər İcra Hakimiyyəti başçısına. O da yönəldilibdir, Bakı şəhəri Nəsimi rayonunun İcra hakimiyyətinə, o da yönəldibdir özünün 2 nömrəli icra nümayəndəsinə. Ən axırıncında isə həmən o məktub yönəldibdir JEK-in müdürünə. Belə çıxır ki, prezidentə ünvanlanan 70-80 nəfərin imzası ilə ünvanlanan məktubun sonu hansısa JEK-də qutarır. Gülünç bir vəziyyətdir. Biz baş prokurora, deməli, ümumi istifadədə olan sahələrin dağılması ilə bu cinayət tərkibi var birbaşa. Baş prokurora müraciət elədik. Baş prokuror, deməli, həmən müraciəti yönəltdi Nəsimi rayon prokuroruna. Nəsimi rayon prokurorunda da hansısa bir köməkçi tamam əsassız olaraq bizim müraciəti, güya ki, biz 178 etibardan su istifadə etmə maddəsi ilə biz bunları ittiham edirik. Halbuki ümumi istifadədə olan sahənin qeyri-qanuni söküntüsündən biz əlaqədar müraciət eləmişdik. Ona görə də, bax, bu müraciətlərimiz, hamısı yüksək instansiyalara yönəldilmiş müraciətlərimiz gəlib Nəsimi rayon icra hakimiyyətində, prokurorluğunda itibata düşür. Bir yönəldicə də məktub verirlər, bunu da səsimizi biz
Ali rəhbəriyə çatdıra bilmirik. Müraciətiniz nə idi? Problem bir daha qısaçlıdır. Problem bir daha bax bu dağıdılan evlərin vandalizmin qarşısının alınmasını xahiş edirdik. Mehriban xanımdan biz Leyla xanımdan xahiş eləmişdik ki, onların çox gözəl bizim həyət layihəsi var. Aydiyanın gözəl bir layihəsi var. Və təklif eləyirdik ki, şəkil albomlarını da çəkib qoymuşuq bu gözəl həyətimizin. Ki, bu gözəlliyi qorunmaqdan ötürü, yaşatmaqdan ötürü həmin o bizim həyət layihəsinə bizlə qoşsunlar. Və burada başqa vandalizmə yol verməsinlər. Hansısa işbaz gəlib burada bizim hesabımıza pul qazanıb, bizi də, şəhəri də bədbaxt günə qoymasın. Kim seçmək istəyir evləri? Bax, Invest M Construction, MMC, rəhbəri də burada idi, Mahir müəllim, indi getdi dərsən. Və Şahin adında oğlandır. Şahin də ki, deyir, pulum da var, 50 yerdə evim də var, hamını da basıb keçmək gündəyir. Bunlar sizə belə deyək, qarşılıqlı vəsait ödəmədən çıxartmaq istəyir. Bəli, müqavilə bağlayırlar, güya əvəzləşdirmə müqaviləsindən etdiyim evdən sənə nə qədərsə 20% artıq ev verəcəm və köçdüyüm vaxtlarda da kirayə haqqım verəcəm. Bu mümkün idi pilot layihələrində. Pilot layihələrində mən özüm həmin o pilot layihələrin bir neçəsində hüquqşünas olmuşam. Orada deməli şirkətlə icra hakimiyyətinin arasında deməli müqavilə bağlanırdı və müqavilədə də şirkət öhdəlik götürdü ki, hər hansı bir səbəbə görə 2 ay ərzində mən bu tikintini davam etdirə bilməsəm, onu da bu layihə mənim əlimdən alıb başqa bir şirkətə verilməsinə öhdəlik barədə müqavilə idi. Burada yazır ki, başqa şirkətə verilməsinə etiraz eləməyəcəm. Yaşayış var, burada yaşayış var, orada yaşayış var. Hamısı yaşayışdır. Birinci mərtəbədə obyektləri alın. Obyektlər. Bax burada yaşayırlar, burada yaşayır, burada yaşayır, orada yaşayır. Birinci mərtəbə bu obyektlərdir. Hamısının icarə haqlarından 100 manat artıq müqavilə bağlayan kimi veriblər, gedir. Özləri şəxs işlərdir onları. Onu bizə aidiyyəti yoxdur. Bu şirkətin ümumiyyətlə yoxlamışıq balansında 100 manat pul var hesabında. Ona görə bu şirkətlə biz necə əməkdaşlıq eləyək? Biri gedir, biri gəlir. Heç bilmirsən direktor kimdir, mavin kimdir, sahibi kimdir, kimlə sabah tələb eləyə bilərsən, heç bir dövlət qarantı yox, pilot yox. Mən necə evimi kiməsə verim, sabah evimi kimdən tələb eləyəcəm mən? Universitetin müəllimləri görürsünüz də, bütün günü televizorlardadır, akademiklər. Ona görə ki, hansısa bir işbaz alınıb, evlərini alıb söküb, bugünkü gündə evinə köçə bilmir. Bizi də gələcəkdə həmin onların universitetin müəllimlərinin aqibəti gözləyir. Biz o aqibəti yaşamamaq üçün, dövlət qurumlarını gedib incitməmək üçün bu addım atmaq istəmirik və bu şirkətlə əməkdaşlıq eləmək istəmirik. Mənzilini niyə verirdin abi? Bir balaca əlavə eləmək istəyirəm. Dəfələrlə şirkətə müraciət olunub ki, söktüyünüz evləri, qapıların, pəncərələrin ciklan hasarlayın. Eləmirlər. Əhəmiyyət vermədilər. Neçə dəfə deyilmişdi. Ona baxmayaraq yenə də açıq qalmışdı. Neçə dəfə yəni şifahi də xəbərdarlıq olub, yazılı da onlara müraciət olunub. Gecə ilə şəxsən mənim evimə, qonşunun evin söküntülü evdən mənim evimə atlanıb giriblər. Evdə az qala bütün veşləri çıxarmışlar. Yəni də heç nə baxmırlar. Lakin bunu da truba bastırmağa, bağlamağa hazırdılar. Arif xanım, səndə dala qondur. Problem oldu ki, söktüyünüz evləri başa düşür, söktü razılaşmışsa çıxıblar. Qapını hasarlayın, pəncərələri hasarlayın, çünki narkomanlar girirlər, boncular girirlər. Yəni istənilən şey ola bilər. Yenə də qul asmırdılar. Dəfələrlə deməyimizə baxmayaraq, gecələrin iyunun 29-unda qonşun sökülmüş evindən mənim evimə, mənzilimə, balkonuma atlanıblar, qapını qırıb içəri giriblər. Bu barədə Ərzəmdə polis idarəsində var. Yəni o qapılar, pəncərələri bağlamağa istəmirlər, lakin küçədə yarım tikirlər, heç sökülmür, cəmaatın evin qabağını bağlamağa hazırdırlar. Dillər nə təhlükəsiz qaydalarına riayət olunur orada, heç bir təhlükəsiz qaydalarına belə söhbət gedə bilməz. Yenə də deyirəm, uşaqlar da həyatda oynayırlar, yəni maşınlar da keçir, bu gün sabah burada sıçollar da qaçanda, kimsə dişləyəndə, yəni burada yəni problemlər bundan da qat-qat artıq olacaq. Nəyi bağlayar? Prosta yoxdur. Qeyd edək ki, sözü gedən şirkətin rəhbəri həmin sakinlərin yanında olsa da açıqlama verməkdən imtina etdi.